Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu üzvi reaksiyaların tipləridir. Üzvi reaksiyaların tiplərindən danışmadan öncə gəlin üzvi rabitələrin təbiəti ilə tanış olaq. Əslində üzvi rabitə dediyimiz zaman burada bir qədər qeyri-adi, çaşqınlıq yaranmasın. Adi bizim bildiyimiz rabitələr də sadəcə üzvi birləşmələrin tərkibindədirlər deyə, bədiləştiririk və deyirik üzvi rabitələrin təbiəti qeyri-adi bir şey yoxdur. Burada qeyd etmək lazımdır ki, polar kovalent rabitəli birləşmələr də üzvi maddələr əsasən təbii ki, içərlərində qeyri-polar kovalent rabitə də var, amma burada bakın bela devam edelim. Burada fikir verin. Birinci e, molekülün rabiteleri polar kovalent rahitlerdi. Niye? Çünkü hidrojen ve karbon arasında elektromenfilik farkı olduğu için elektron cütü hidrojenden karbona taraf sürüşür ve molekülün bu hissesinde yani bu rabitede bir polarlaşma yaranır. Bu polarlaşmadan aynı şekilde burada da yaranır, burada da burada da. Ve gördüğünüz gibi burada da bir yine polar kovalent rabite görürük. Üzüv maddelerde Bu rabitələrdə elektron bulduğun sürüşmələri çox vacib məqamlara təsir eləyə bilər. Burada fikir verim. Baxın, bu xlor karbonun elektronunu alır. Karbon da təbii ki, burdakı hidrogenin elektronunu özünə tərəf çəkir. Və bu elektron çəkişmələri, belə deyək, sonralar maddənin xassələrində kəskin fərqlərə gətirib çıxara biləcək. İndi biz bunun haqqında sizin də sonra danışdır ətraflı məlumat verəcək ayrı-ayrı siniflərdə amma qeyd eləək ki, bir dənə qısa şəkildə onu qeyd eləyək ki, elektron buludunun sürüşməsi üzvi birləşmələr üçün çox vacibdir. Yəni onların hətta xassələrindəki dəyişikliklərin belə əsas səbəbi ola bilər. Qırılmalardan gəlin danışaq. Üzvi maddə molekulundan bir atom ayrılan zaman orada artıq vəziyyət dəyişə bilər. Baxın, burada biz qırılmanın iki növünü nəzərdən keçiririk. Birincisi radikal qırılmadır və buna deyirik homolitik qırılma. Digəri isə ion qırılmadır. Bunun haqqında danışacağıq. Gəlin indi radikal qırılmadan başlayaq. Radikal qırılma odur ki, qırılmanın nəticəsi olaraq radikallar əmələ gəlir. Fikir verin, radikal nədir? Radikal elektron təkinə, yəni cütünə yox, elektronun təkinə sahib olan atom və ya atomlar qrupudur. Enerjiləri çox yüksək olduğu üçün bu radikalların reaksiya girmə xüsusiyyətləri də çox yüksəkdir. Yəni onlar Çox aktiv siteciklərdir və tez bir zamanda nəy-nənsə birləşib bu enerjilərini itirməyə çalışırlar. Nə zaman qırılma homolitik, nə zaman qırılma hidrolitik olur? Bunu başa düşmək üçün gəlincə e, heterolitik qırılmadan da danışaq. Burada gördüyünüz bu qırılma hidrolitik qırılmadır. Burada fikir verin, elektron cütü atomlardan birində qalır. Məsələn, burada xlorda qalıb, xlor olub mənfi, səciç qrup olub müsbət. Burada da A ilə B arasındakı rabitənin elektronları qalıb B-də, B olub mənfi, A olub müsbət. Yaxşı, bəs nə müəyyən eləyir ki, burada qırılma hidrolitik olacaq, burada qırılma homolitik olacaq? Burada qeyd ki, bu bir-biri ile olan 3 sualdır. Yani birincisi, qırılmanı kim müeyyən İkincisi, qırılma neyi müeyyən Bunlar ard arda verilmeli olan suallardı. Gəlin indi, gırılmanı ne müeyyən Bunu aydınlaştıraq. Qırılmanı təbii ki, rabitənin təbiyyatı müeyyən edir. Qeyd ki, rabitələr qeyri poliardırsa veya az poliardırsa, biz burada homolitik qırılma görürük və radikallar əmələ gəlir. Fikir verin, hidrogen karbonun elektro-mənfiliyi arasında elə bir fərq yoxdur. Ona görə də qırılma homolitik baş verib və radikal əmələ gəlib. Burda isə biz, baxın burada Xlorla CH3-də fikir verisizsə, xlorla karbonun elektromənfilikləri fərqi çox olduğu üçün rabitə hidrolitik qırılıb və nəticədə ionlar əmələ gəlir. Yəni necə qırılacağını rabitə özümə eləyir. Əgər rabitə qeyri-polar və ya az polardsa homolitik qırılacaq, rabitə polardsa, yəni polarlığı yüksəkdirsə, bu zaman hidrolitik qırılacaq və ionlar əmələ gələcək. Sərbəst radikallar haqqında biz danışdıq. Qeyd eləyək ki, bir daha sərbəst radikallar homolitik qırılmanın nəticəsində əmələ gəlir. Hidrolitik qrumanın reaksiyasında isə üzvi ionlar əmələ gəlir. Bunda belə qeyd edəcəyik. Bəs siz soruşa bilərsiniz ki, bu nəzəri hissəni öyrənmək bizim üçün niyə vacibdir? Niyə vacibdir? Çünki onları öyrənməsəniz, siz üzvi reaksiyaların tiplərini aydınlaşdıra bilməyəcəksiniz. Baxın. Bu üzvi reaksiyaların təsnifatı ilə öncəliklə tanış olan, indi tiplər haqqında təbii ki, məlumat verəcək. Üzvi birləşmələrdən, üzvi birləşmələr arasında belə deyək, baş verən reaksiyalar birləşmə, parçalanma, əvəzolunma və izomerləşmə kimi gedə bilər. Və mexanizmlərdə, yəni radikal və ya ion mexanizmində getməsi bu gördüyünüz təsnifatın hər bir pilləsinə aiddir. Yəni birləşmə reaksiyalarda radikal, ion gedə bilər, parçalanma, əvəzolunma, yəni bunların hamısında biz o hallarla rastlaşıırıq. Ona görə də öncəlikli olaraq biz bu təsnifatla tanış olmalıyıq. Əslində burada üzvi reaksiyaların tipləri yazmaq yerinə üzvi reaksiyaların təsnifatı yazsaydıq, məncə daha aydın olardı, amma başlayaq. İlk öncə yuxarıdan başlayırıq. Birləşmə reaksiyaları, hidrogenləşmə, halogenləşmə, hidrogen halogenləşmə, hidratlaşma və polimerləşmədir. Bunlar nədir? Qısa-qısa məlumat verək. Hidrogenləşmə adından da göründüyü kimi molekula hidrogenin birləşməsidir. Halogenləşmə halogenin birləşməsidir. Hidrogen halogenləşmə hidrogenlə halogenin bir yerdə birləşməsidir. Yəni H xlor məsələn bu H xlor molekula birləşirsə bu olur hidrogen halogenləşmə. Hidratlaşma adından da göründüyü kimi suyun birləşməsidir. Polimerləşmə xüsusi bir haldır. Burada molekulların bir-birinə birləşməsindən danışırıq. Yəni molekullar bir-birlərlə birləşir və uzun zəncirlər, yəni daha iri molekulları əmələ gətirirlər ki, biz də bunu anlayandırırıq polimerləşmə. İndi isə parçalanma haqqında danışaq. Parçalanmanın da alt kateqoriyaları var. Gördüyünüz kimi dehidratlaşma, yəni suyun itirilməsi, dehidrogenləşmə, yəni hidrogenin itirilməsi, dehidrogen halogenləşmə, yəni həm hidrogenin, həm də halogenin molekuldan qopması, ayrılması kimi növlərə ə, ayrılır. Əvəz olunma reaksiyalarına gəldiyimiz zaman isə əvəz olunmalar gedir xlorlaşma bromlaşma və nitrolaşma şəklində təbii ki orta məktəb kimya kursunun tələblərinə görə bir də bizim burada izomerləşmə və ya yenidən qruplaşma reaksiyalarımız var. Yenidən qruplaşma reaksiyaları o reaksiyalardakı burada maddənin izomerə gəlir. Və biz ə, az öncəki dərslərdə də qeyd elədik ki, bu tautomerlik deyil. Tautomerlikdə bu reaksiya baş vermir. O proses spontan olaraq gedir. Əgər o video yaddan çıxıbsa, qayıdıb o videomuzu izləyə bilərsiniz. Üzvi kimyə də üzvi kimiyə giriş hissəsində biz onun haqqında məlumat verdik. Bu izoməlləşmə reaksiyalarında isə Bir izomerin başqa izomere çevrilməsi üçün hansısa bir kimyəvi reaksiya baş verir və bu reaksiya həm də adlandırılır yenidən qruplaşma reaksiyası. Burada biz nə görürük? Baxın, həmin o yenidən qruplaşma reaksiyasına aid bir misal görürük. Burada fikir verin. Düz alkan zənciri şaxəli alkan zəncirinə çevrilir. Prosestə katalizator iştirak eləyir və 300 dərəcədə temperatur var. Fikir verisizsə, bu automelliq deyil. Bunu bir şəkildə yadınızda saxlamağınızı istəyirəm. İndi isə gəlin ion və radikal reaksiyalarından danışaq. Az öncə qeyd etdiyimiz kimi bizim o nəzərdən keçirdiyimiz sxemin hər bir bəndi həm ion, həm də radikal mexanizmlə gedə bilər. Ona görə də bunu öyrənmək vacibdir. Yaxşı, əvvəla bir sual verək. Yəni ion və radikal reaksiyaların baş verəcəyini nə müəyyən eləyir? Kökündə rabitənin təbiətidir. Əgər rabitə polar Azpolyardsa, beləlikdə azpolyar və ya qeri polardsa, yəni polarlığı o qədər də yüksək deyilsə, qırılma təbii ki homolitik baş verir, radikallar əmələ gəlir və reaksiyada radikal mexanizmi ilə gedir. Əgər polarlıq yüksəkdirsə, qırılma təbii ki ion qırılma olur və bunun nəticəsində də ion mexanizmi ilə reaksiyalar baş verməyə başlayır. Baxın, burada biz radikal ə, reaksiyalara aid bir misal görürük. Metan ə hlorlaşır. Fikir verin, mərhələli şəkildə və nəticədə tetraxlor metana çevrilir. İndi burada biz 3 mərhələ ayırdı eləyəcək. 1-ci mərhələyə deyirik ki, radikalların əmələ gəlməsi. Fikir verin, xlor işıq şüasının təsiri ilə parçalanır və 2 ədəd xlor radikalı nəmə gətirir. İkin, i̇kinci mərhələmizə deyirik ki, zəncirin uzanması. Zəncirin uzanması nədir? Zəncirin uzanması bu proseslərinin davam etməsidir. Yəni əmələ gələn radikal başqa radikalə əmələ gətirir, o başqa radikal və radikallar bir-birlərlə birləşir və s. və s. yəni bu zəncirin uzanması və ya əgər zəncir uzanmırsa sadəcə biz onu adlandıra bilərik, e, prosesin inkişafı. Yəni bu mərhələ ikinci mərhələ. 3-cü mərhələdə isə biz görürük ki, artıq Nə baş verir? Zəncir qırılmağa doğru gedir. Yəni əmələ gələn radikallar yeni molekul tapa bilmədikləri üçün bir-birlərlə birləşməyə məcbur olurlar. Fikir verin, xlor-xlorla birləşir, CH3CH3-n ya da CH3-xlorla və nəhayət proses sönür. Yəni radikallar azalmağa doğru gedir və proses dayanır. Bu 3 mərhələ radikal mexanizmdə gedən reaksiyalarda müشayət olmur. Yəni bunu da bu şəkildə qeyd edəcəyik. Təbii ki, hamısında yox zəncirvari reaksiyalarda. Zəncirvari reaksiyalarda nədirlər? Bunun haqqında da biz sizinlə alkanlar mövzusunda ətraflı məlumat verəcəyik. Beynimizi bu qədər informasiya ilə doldurmasaq, məndə indilik daha yaxşıdır. Bu isə gördüyünüz kimi ion reaksiyalarına bir misaldır. Ion mexanizmi ilə gedən bir reaksiyalara. Burada fikir verirsiniz nə baş verir? İlk öncə hidrogenlə bromun onsuz da sözləri düz gəlmir. Yəni elə İlkim molekulun içərisində bunlar ayrılacaqlar. Hidrogenlə brom arasının elektron mənfiliyi fərqi yüksək olduğu üçün, burada fikir verirsizsə, brom və hidrogen ionlar şəklində ayrılır. Və təbii ki, ionlar şəklində ayrıldığıları üçün prosesə də ion şəklində daxil olurlar. Və bu proses ionların iştiraki ilə getdiyi üçün mexanizm olur ion mexanizmi. Yəni radikal mexanizmi az öncəki idi, radikalların iştirakı ilə gedir. Bu da ion mexanizmidir, çünki ionların iştirakı ilə gedir. İndi siz sual verə bilərsiniz ki, mən hardan biləcəyəm ki, mənim qarşıma çıxan reaksiya radikal mexanizminə gedir və ya ion mexanizminə gedir? Düzü buna burada cavab vermək bir qədər çətindir, çünki sizin qarşınıza hansı reaksiya çıxa bilər, bunu biz diyebilmelik. Ama esasen orta meştep kimya kursunda verilen reaksiyaları siz öğrenirsiniz. Ve ona göre de reaksiyanı öğrendikçe size məlumat verilir ki bu radikal mexanizmle gelir veya ion mexanizmle gelir. Ama ümumi şekilde geliyelim ki reaksiyalarımızın bir radikal mexanizmle gelir. Ion mexanizmle gelenler de var. Burada yine de rabitelerin e, e rabitelerin onların rabite yardım atomların elektromanfilik fərqini rehber olarak tutabilirsiniz. Onun sayesinde tərk edə bilərsiz ki, bu radikal yoxsa yom mexanizmlə baş verəcək. Diqqətiniz üçün təşəkkür eləyirəm. E, rəy yazmaq, sualınız varsa rəy yaza bilərsiniz. Sevsə də dərəlandırmağa hazıram və burada quizimiz var. Videonun aşağı hissəsində link var. O linkdən daxil olursunuz, quizimizi işlədirsiz və əgər zəhmətimizi tədqirəlayiq hesab eləyirsinizsə də bir bəyəni sizincə məncə heç nədir və bu bəyənlər sayəsində biz daha çox şagirdlərə kömək olmuş olacaq. Bələli isla, növbəti video çəkilişlərdə görüşənə qədər deyirəm, hələlik.